Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondu tərəfindən Bakı və Sumqayıt şəhərləri Abşeron rayonu üzrə fevral ayının pensiyaları ödənilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən Oxu 24 koma verilən məlumata görə vətəndaşlar pensiyalarını onlara verilmiş bank kartları vasitəsilə müvafiq banklardan, bankomatlardan əldə edə bilərlər. Yaxın günlərdə Respublikamızın digər şəhər və rayonları üzrə həmçinin dövlət qulluqları və hərbi xüsusi rütbəli şəxslərə pensiyaların ödənişi aparılacaq. Xatırladaq ki, yanvar ayının pensiyalarına infeksiyaya nəticəsində seçilmiş artımlar fevral ayının pensiyalarına əlavə edilib.